Salam İlham müəllim, xoş gəldik. Əleyküm salam, yaxşıyam, sağ olun. Siz necəsiniz? Çox sağ olun. Siz hər zaman biz sizi təlimlərdə görürük, böyük bir auditoriya qarşısında çıxış etdiyinizi görürük. Hansı ki motivasiya, marketinq, satış. Bax, ilk olaraq motivasiyadan başlayaq. Hər hansı bir işi görmək üçün motivasiya önəmlidirmi? Əlbəttə, mən elə bütün tədbirlərdə, təlimlərdə, seminarlarda ilk olaraq söhbəti motivasiya haqqında danışıram. Çünki məqsədsiz insan bir iş görə bilməz. Yəni, mütləq sənin hansısa məqsədin olsun və o məqsədə çatmaq üçün sənin motivasiyan olmalıdır, həvəsin olmalıdır, bir ideya olmalıdır. Bütün hər bir işin ətrafında bir ideya olmalıdır. Ona görə mənim işimin əsası motivasiyanı qurmaq kollektivlərdə, fərdlərdə və bu kömək eləyir işi görməyə, daha böyük məqsədlərə çatmağa. Bəs əgər bir insan çox uğurlu işlər görürsə, amma hər zaman ruh düşkünlüyü yaşayır, bu birbaşa nə ilə bağlıdır? Mən sizə deyim bir şey, əlaqə var. Sadəcə olur, biz potensial haqqında danışırıq burada. Yəni ki, ruh düşkünlüyü olmasa, insan daha böyük nailiyyətlər əldə edə bilər. Yəni, fərdin özündən asılı. Fərdin özündən asılıdır, əlbəttə ki. Və motivasiya insanda olanda, o bilir nə üçün bu işi görür və onun, bəlkə də seçmiş, Maslow hierarkiyası, yəni ki, var bazı tələbatları, yemək, içmək, var təhlükəsizlik, insanda istəyi, tələbatı və var ən yüksək tələbatlar, bu gözəllik, özünü təsdiq etmək və s. Motivasiyası insan sadəcə olaraq onun məqsədləri nədən ibarətdir? Pul qazanım, evə bir çörək, bir tikə çörək gətirim. Bu səviyyədə düşünən insanlar böyük nailiyyətlər əldə edə bilmirlər. Ona görə də bizim işimiz nədən ibarətdir? İnsanlara, insanları maarifləndirmək, onları o pillələrlə qaldırmaq və özlərini təsdiqləmək üçün onlara kömək göstərmək. Çox gözəl bir həqiqətən bir şey vurğuladınız ki, məsələn, pul qazanım deyə və insanların əksəriyyəti düşünürlər ki, mən bugün pul qazanıb ancaq evə, məsəl üçün, hər hansı bir şey alıb, hər hansı ehtiyaclarımı ödəməliyəm. Amma onun, məsəl üçün, oturub onun elə şəxslərlə, məsəl üçün, danışsaq, deyəcəklər ki, yox, hər şey pisdir, sadəcə mən yoruluram, yəni sadəcə 5 manat üçün bu filan işi görürəm. Yəni, xoşbəxt olmadan, motivasiya olmadan, məqsəd olmadan onlar iş görürlər. Sadəcə pul qazanmaq üçün. Mən bir şey qeyd edeyim. Əslində, biz gördüyümüz işin məqsədi puldursa, bu maraqlı deyil. Çünki pul sadəcə vasitədir. Bizim istəklərimizi yerinə yetirmək üçün bir vasitədir. Düzgün yanaşma odur ki, biz hansı işi görəndə, biz axı insanıq, biz sosialıq. Ən əsas ünsiyyətdir. Yəni, biz kiminləsə ünsiyyət qururuq, ya iş yerində və ya müştərilərlə. Biz hansı işi görürük və onlar, belə deyim, onların tələbatlarını ödəyirik, onların istəklərini yerinə yetiririk. Onlar xoşbəxt olurlar, onların üzü gülür və buna görə də biz də sevinirik və nəticə olaraq biz pul qazanırıq. Çünki razı müştəri, razı kollektiv, razı insanlar sonucda gəlib qazanca gətirib çıxardır. Və istənilən biznes düzgün işini qursa, müştəri üçün fəaliyyət göstərsə, pul üçün yox, sonucda onsuz da pulu qazanacaq. Məsələn, hansı ki çalışan xanımlar var, bir var evdar xanımlar, onlar sadəcə, mən belə düşünürəm ki, gündəlik həyatlarını ev işləri ilə və televizor qarşısında verilişlərə baxmaqla keçirir. Hansı ki çalışan xanımlar gün ərzində işdə çalışırlar və onların motivasiyası şopping olur çox vaxt. Yəni, bir başa onların maraqları, hobbiləri şopping olur. Məsələn, bu tərəfdən mənə maraqlıdır ki, məsələn, mağazalar, endirimlər, bu birbaşa satışla bağlıdır da təbii ki.
Bu shoppingdə, bu mağazalar, bu endirimlər, həqiqətən mi onlar endirimlərə xüsusi diqqət edirlər, məsələn, xanımların marağını çəkmək üçün, yoxsa sadəcə qiymətlər eynidir, görüntü üçün 50%, 30% endirim məsələn yerləşdirirlər ki, bu mağazada bu ay bizim kampaniyamız olacaq, filan şey olacaq. Yəni bu həqiqətən bu satışa bağlıdır, sizin sahədə siz daha yaxşı bilirsiniz. Sual çox ümumi olduğuna görə mən konkret cavab verə bilmirəm. O aslıdır, dükandan dükana fərq var belə deyək. Mən bir vaxt Amerikada olanda orada avqust ayında müəyyən günlər var. Məsəl üçün 10 gün və bütün məhsullar məsəl üçün 1 dollara satılır. Orada 50% yox orada bəlkə 99% güzəştlər də var. Təbii ki, markalardan söhbət gedir. Markalardan asılı əlbəttə. Və bu real güzəştlərdir. Bakıda da bu, Azərbaycanda da bu var. Şirkətlər müştərini cəlb eləmək üçün, həmin o xanımları cəlb eləmək üçün kampaniyalar keçirirlər. Ancaq eləsi var ki, ola bilər, əli təmiz deyil, yəni 70% yazır, birinci qiyməti qaldırır, sonra güzəşt verir. Onu mən deyə bilmərəm. Konkret gərək Bu yaxınlarda mən bir mağazaya baxdım və orada yazılmışdı 50% indirim. Deməli qiymət 59, səhv eləmirəmsə 59.90 idi. Qoymuşdular 50.90 və 50% indirim yazmışdılar. Biz sadəcə baxdıq ki, bu hansı indirimdir, necə indirimdir. Yəni belə yanlışlara da yol verirlər. Bu birbaşa marketinqlə bağlıdır da yəqin ki. Əslində Yəni biraz da məsuliyyətsizlik var sanki bu mağazaların bu marketinq sahəsində və yaxud hər hansı bir yəni tam bilmirlər ki, necə məsəl üçün yazılmalıdır, necə Çox müştəriyə çatdırılmalıdır. mühüm bir mövzuya toxundunuz. Əslində mənim də missiyam odur ki, biz Azərbaycanda marketinq satış mədəniyyətini formalaşdıraq və bilikləri insanlar da bu mütəxəssislərdə bilikləri artıraq ki, onlar belə kampaniyalar, belə yaxşı misal çəkdiniz, təşkil eləyəndə nəzərə alsın rəqabəti, yəni digərləri nə təkliflər verir və mən ondan üstün təklif verim və mütləq də deyil ki, mən qiymətlə fərqlənim. Bizdə öyrəşiblər qiymət rəqabəti aparsınlar, ancaq xidmət səviyyəsində rəqabət aparmaq çoxları xoşlamır və heç ağlında gəlmir və ya istəmir. Çünki bu çətindir. Daha rahatdır sən qiyməti salasan və müştərini cəlb edəsən. Ancaq uzun müddətli düşünən sahibkarlar, şirkətlər, onlar daha çox üstünlük verirlər xidmət səviyyəsinə. Yəni mən necə xidmət eləyim ki, müştəri qayıtsın? Tək qiyməti salmaqla yox. Yəni bu incəliklər də yəqin ki, bunları bir təlim şəklində hər hansı bir məsəl təlimlər keçilsə, yəni onlar bunu özləri istəmir. İstəsə məsəl üçün müraciət eləyərlər və yaxud hər hansı bir təlim keçərlər, öyrənərlər. Bizdə hər zaman belə əksəriyyət vaxt belə düşünürlər ki, mən hər şeyi bilirəm. Əgər bu gün mənim mağazam varsa, mən 2 dənə oradan nəsə bir məsəl üçün müştəri gəlirsə, mən deməli hər şeyi bilirəm. Yəni bu kimi mənfi cəhətləri var. Mən istəyirəm hansı ki geri dönək bayaqki sualıma. Motivasiya, marketinq, müştəri xidmətləri. Bunları bir yerə toplayanda cəmi nə olur? Bilirsiniz, əslində bütün bunları birlikdə toplasa, bütün bunlar hamısı birlikdə elə mənim işimdir. İnsanların belə deyim, inkişafı. Çünki yəni motivasiyalı insan bilirsə, marketinq nədir? Bazarı başa düşmək, tələbatlarını bilmək və sonucda ona düzgün xidmət göstərib, onun tələbatlarını ödəmək və insana belə deyim, xoşbəxtlik gətirmək. Yəni insan artıq razıdır, xoşbəxtdir, sevinc, pozitiv. Yəni əslində bütün bizim fəaliyyətimiz ondan ibarətdir ki, insanları daha xoşbəxt etmək. O, əsas ideya budur. Marketing bilirik ki, bir şirkət üçün çox özəl bir sektordur, bir sahədir. Ümumiyyətlə, Azərbaycanın marketinqdə sahəsində hansı boşluqlar var? Məsələn, siz o təlimlər keçirsiniz böyük bir şirkətlərdə, təlimlər, məsələn,
Orada yəqin ki, sizə suallar verilir və yaxud siz özünüz analiz edirsiniz onsuz da, yəni ki, hansı ki boşluqlar var və onlar hələ də düzəlmir. Size onu diyeyim ki 2015. il devalvasyondan sonra vəziyyət değişti şirketlerde ve evveller marketinga satışa o kadar da dikkat yetirilmedi. Çünkü müşteri var idi, talebat var idi, büyük talebat var idi ve ihtiyaç yok idi o kadar da marketinga. Ve biz özümüz de bunu hissedirdik. Ancak 2015. ilden bugüne kadar vəziyyət değişir. Artık şirketler, sahibkarlar başa düşmeye başlayır ki marketing faaliyetini güçlendirmeye lazımdır. Çünkü artık insanlar seçebilir. Artık sosyal şebekeler var. Sen hansısa məhsulu alarken sen birinci daxil olursan YouTube'a, oturursan orada her şeyi analiz edirsən, saytlara girirsən, Google'da aktarış edirsən, sen artık ola bilər ki satıcıdan daha yaxşı bilirsən məhsulu müştəri olarak. Ve satıcıya başlayırsan başa salmak ki sen misal üçün bu xüsusiyyətini bilirsən öz məhsulunun. Hətta müştəriler başlayır satıcıları maarifləndirmeye. Bu da boşluqdur. Yani aslında satıcı müştəri xidmətlərini gösteren insanlar bunu bilməlidirlər. Ve öz məhsulunu yaxşı tanıyanda sen daha rahat onu təklif eləyə bilirsən. Ve esas da boşluq bu müştəriyə yanaşmaq, necə müştərinə əlaqə qurmaq, öz məhsulunu tanımaq, necə müştərini təqdim eləmək, necə məhsulu təqdim etmək. Ancaq ümumilikdə götürsək, ən böyük bizdə boşluq bu tələbatların düzgün öyrənilməməsi. Və ümumiyyətlə, bizdə satıcılar, özünüz də fikir verərsiniz bəlkə, paltar dükkanı daxil olanda, sizdən nə soruşurlar, nə kimi bir şey istəyirsiniz? Əslində nə demədilər? Əslində biz yenə də konkret danışırıqsa, misal üçün, paltar dükkanı və ümumiyyətlə retail, pərakəndə satışı, müştəri girərkən ona biraz vaxt lazımdır vermək. Yəni, Mən o mövzuya toxunacaqdım. Hansı ki mağazaya girəndə satıcı, baxırsan satıcı burada, üzvü çevirsən satıcı burada. Yəni bir rahatlıq icazə vermirlər ki bir baxasan, seçəsən, nə istəyirsiniz, nə istəyirsiniz. O qədər sual verirlər ki istərsəniz mağazadan çıxırsan. mən həmişə birisi neyini analogiya keçirirəm. Yəni analoji vəziyyət biz qonaq gələndə qapını döyürsən, evin xanımı deyir ki, keçin, keçin qonaq otağına, mən də gəlirəm. Qapıda qarşılayır, gedir mətbəxə ki çay düzəltsin. Qonaqlar da girir içəri, qonaq otağına başlayırlar baxmağa. Və 5 dəqiqə ərzində siz özünüz də bəlkə hiss eləmişsiniz, qonaq gələndə insanda biraz həyəcan olur, sonra yavaş-yavaş səngiyir və rahatlaşırsan, rahatlıq tapırsan. Artıq ondan sonra evin xanımı yaxınlaşır çayla. Hə, əziz qonaqlar, buyurun, bu da çay. Yəni həmin yanaşma, biz həyatda gördüyümüz yanaşmanı biz satışda, mağazada tətbiq eləsək müştərilərə qarşı, onlar bunu adekvat qəbul edəcəklər və onlar o rahatlığı tapacaqlar və sizdən daha çox alacaqlar. Onun necə davranmalıdırlar məsələn onlar? Onların ilk sualı nə olmalıdır məsələn? Biz də bilirik ki, biz nəyisə girmişik də mağazaya, nəsə almaq üçün yəqin ki. Nə istəyirsiniz deyəndə ki, hər halda bir paltar mağazasından dərman alınası deyil də. Yəni, belə məqamlar olur. Sadəcə mənim maraqlıdır, məsələn, satıcı ilk olaraq hansı sualı verməlidir və neçə dəqiqə ara verməlidir ki, bir, məsələn, bir kimsə giribsə, bir baxmalıdır, görməlidir. Sualı olsa təbii ki, satıcı. Elə də olur ki, satıcını tapmaq olmur. Hara baxırsan müştəridir və nəsə soruşmaq istəyirsən, satıcını tapa bilmirsən. Yəni, bu kimi boşluqlar var. Bəli. Əlbəttə ki, satış prosesi götürsək, elmi dilindən desək, 5 əsas klassik satış prosesi 5 əsas məqamdan ibarətdir. Birincisi də əlaqə qurmaqdır. Yəni əlaqə qurmaq mağazada nədən ibarətdir? Müştəri girərkən sadəcə olaraq sizin sinənizdə sizin adınız varsa və vəzifəniz varsa, müştəri artıq görür sizin adınızı, oxuya bilir. Siz sadəcə olaraq xoş gəlmisiniz, buyurun deyirsiniz. Bu da ilkin kontaktdır. Yəni əlaqə qurmaq. Sonra biraz müştəriyə vaxt vermək lazımdır ki, o adaptasiya olsun həmin mühitə, gəzsin mağazanı və artıq onu maraqlandıran məhsula yaxınlaşanda o dayanır.
Onu hiss edirsən ki, artıq bunu diqqət çəkdi. Və artıq o moment siz daha yaxın ola bilərsiniz müştəriyə və onun sualı varsa, o sizə çevirib sualını verəcək. Və deyəcək ki, bunun qiyməti nədir və ya bunun ölçüləri varmı, yoxmu? Və orada artıq ilk söhbət başlayır və siz dinləyirsiniz müştərini, onun suallarını dinləyirsiniz, cavablandırırsınız. Sonra başlayırsınız tələbatlarla bağlı düzgün suallar vermək. Əslində, tələbat qiymətlə bağlı deyil. Çünki əsas qadının, belə götürək də, paltar mağazası və siz də qadınsınız, siz özünüz yəni, müştəri kimi çox vaxt olmuşsunuz. Sizi əsas maraqlandıran nədir geyimdə? Siz təsəvvür edirsiniz hansısa mühiti, siz harada o paltarı giyinəcəksiniz və həmin o atmosferdə nə axtardığınızı belə deyim də təsəvvür edirsiniz və sonra axtarırsınız ki, o təsəvvür etdiyiniz mağazada var, yoxdur. Burada əsas sual nə ola bilər? Sizin nə üçün bu paltarı alırsınız? Yəni, məqsədiniz nədir? Məqsədi başa düşəndə sən daha rahat, daha uyğun təkliflər verə bilirsən. Və belə deyim, müştəriyə kömək eləmək lazımdır, o təsəvvür eləsin, o atmosferi. Misal üçün, o Antalya gedirsə və ona yüngül bir paltar lazımdırsa, sən danışmalısan ki, Antalya haqqında. Və Antalya'da belədir, hə, bizdə belə bir müştəri olub, o da gedirdiyiz. O birbaşa çox məlumatlı olmaq lazımdır da belə çıxırdı. Əlbəttə, əlbəttə. Yəni, insan daimə, yəni bizim də əsas məqsədimiz dedim ki, motivasiya, marketing, satış, ümumilikdə bilik. Yəni ki, insan satıcı bilikli olmalıdır. Və istənilən mövzuda ümumi məlumatı olmalıdır ki, danışsın rahat müştəri ilə. Bax, belə, əsas tələbatı öyrənməkdir. Ümumiyyətlə, müştəri hər zaman haqlıdır, yoxsa bu yola vermək üçün işlədilən bir cümlədir? Mən bir misal çəkirəm. Təsəvvür edin ki, müştəri gəlir və narazıdır və siz onun narazıçılığın qiyməti, misal üçün, 50 manatdır. Və təsəvvür edin ki, siz o 50 manatdan keçmək istəmirsiniz və onun narazıçılığın, belə deyim də, onun etirazını qarşılamaq istəmirsiniz və o gedir, 2 dəqiqədən sonra mağazanın şəklini çəkir, onu sosial şəbəkələr yerləşdirir. Siz də bilirsiniz də, negativ məlumatlar daha rahat yayılır, nəinki pozitiv. O negativ məlumat anında paylanır və misal üçün götürək, 1000 nəfər bu mağazanı mənfi tərəfdən görür və sən artıq 50 manat yox, sən bəlkə də sonda bankrot da ola bilərsən, yəni mağazan bağlanır bilər ona görə. Amma bir tərəfdən də reklam baxımından qara PR da sayıla bilər hardasa. Çünki o elə, məsələn, şirkətlər var ki, onlar qəsdən özü bilərəkdən ediblər bunu ki, məsələn, kimsə sosial şəbəkədə yaysın və bu birbaşa istər-istəməz hamının marağına kəsb eləyəcək və o maraq yaranır həqiqətən. İnsanlar neqativə niyə köklənir, niyə maraqlıdır? Yəni, o mənim elə özümə də maraqlıdır. Bilirsiniz, qara PR çox həssas mövzudur. Yəni, onu da bacarmaq lazımdır. Onu ancaq bilən insan düzgün istifadə edə bilir. Adətən qara PR istəmədən yaranır və heç bir şirkət istəməz ki, onu haqda negativ xəbərlər paylansın. Ancaq elə dahi PR mütəxəssisləri var ki, onlar düzgün qurur və sahibkarlar da, hansı ki, düzgün o qara PR-ı qurur və bunu qara PR demək olmazdı. Bu PR-ı sadəcə olaraq planlı PR belə deyək, hansı ki, negativ şəkildə belə deyim, təqdim eləyir. O bilir ki, sonu nəticə nə olacaq və o planla da gedir. Nəticə, hər zaman istədiyimiz nəticə əldə eləmirik belə halda. Ona görə çox, çox asta olmaq lazımdır bu qara PR-la. Bəs İlham əlim, hansı ki banklarda olan müştəri xidmətləri, məsələn, istər banklar, istər o sahədə olan mən məkanları deyirəm, yerləri deyirəm, hansı ki müştərilər 60% hər zaman narazı gedir. Halbuki onları içəridə qarşılayan, belə gülümsəyərək qarşılayan xanımlar olur, xoş gəlmişsiniz. Amma yenə də 60% müştəri narazı gedir. Bax, bu səbəblər nədən irəli gəlir? Yəqin ki, sizin hansı ki banklarda müştəri xidmətləri ilə bağlı təlimləriniz olur. Ümumiyyətlə, mənim əsas
müştəri xidmətləri ilə təcrübəm telekommunikasiya sahəsi ilə bağlıdır. Özünüz görürsünüz, məsəl üçün, mobil operatorlar müştəri xidmətlərinə özünüz də gedirsiniz, gəlirsiniz. Bizdə bir neçə operator var. Onların birində mən çalışmışam və böyük kütlə üçün belə bir təlimlər keçirmişəm. Bank sektoru oxşar sektordur. Böyük müştəri bazası olan şirkətlərdə olsun bank, olsun mobil operator hər zaman belə bir problemlər yaranır. Çünki böyük kütləni idarə eləmək, hətta indi hiss eləyirsiniz özünüz, sosial şəbəkələrdə, messengerlərdə, dünən də böyük bir problem oldu. Heç kim göndərə bilmirdi bir-birinə mesaj, səs mesajı və s. Yəni, bu olur. Sadəcə olaraq bunu bacarmaq lazımdır idarə eləmək. Yəni, negativ yaranda necə o negativi sən idarə eləyəsən? Adətən bizdə nə baş verir? Bank götürək, müştəri daxil olur. Ancaq standart prosedur var. Necə yanaşmaq müştəriyə? Negativ yarananda necə onu, o etirazları qarşılamaq? Artıq mütəxəssislər, işçilər bilmirlər. Onlar yenə də gülürlər. Yəni, insan o stresi yaşayır, sən isə üzünə gülürsən, isə xoş gəlmişik, xoş gəlmişsiniz. O düzgün deyil. Yəni, yenə də bu dediyim, temperamentə görə insanlar fərqli olur, vəziyyətə görə fərqli olur. Yəni, mən də olub ki, 2000-ci ilin əvvəllərində narazı bir müştəri olub, yaxınlaşıb, mən mobil operatorda çalışanda, yaxınlaşıb və məni çağırıblar ki, İlham, sən PR sahəsində çalışsın, o vaxt mən PR menedjer edim şirkətdə. Sən danış ona. Mənim də bir yanaşmam var, psixologiyada belə bir şey var, danışıqlar bacarığı. O başladı öz negativini tökməyə, mən gəldim onun arxasına keçdim və onunla birlikdə başladım onun sözlərini təkrar eləməyə. Və nə baş verdi? Həmin insan rahatlaşdı, yəni ürəyim boşaltdı. Sonra mənim üstünə dedi, üzr istəyirəm, evdə də problemlər var, mən əsəbi idim. Sadəcə olaraq belə vəziyyət yarandı, ona görə çox üzr istəyirəm, mən əsəbləşdim. Rahatlaşandan sonra artıq deyirsən ki, biz üzr istəyirik sizdən, biz sizin probleminizi həll eləməyə tezliklə həll eləyəcək probleminizdir. Çox təşəkkür edirəm Doğun məlumata görə, bugünkü müsahibəyə görə. Buyurun, siz də sağ olun. Dəvət edirəm.